karşılayın. Efirde aparıcınız Samir Bayramlı'dır. Hayır olsun hürmetli tamaşaçılarımız. Hoş gördük her birinizi. Gününüz, akıbetiniz, halınız, kefiniz inşallah ki yaxşıdır. Ve yaxşı olmayan insanlar var da, her vaxt adamın kefi ehvalı yaxşı olmur axa. Çalışmalıyıq ki özümüzü o pozitif notlar üzərində kökləyək. Qanımız qaradırsa yadımızdan çıxardaq. Kefimiz yoxdursa, kefimizə kimsə soğan doğrayıbsa, çalışaq ümumiyyətən yadımızdan çıxardaq. Kiməsə görə, nəyəsə görə çalışaqın ki, əhval ruhiyyəmizi körləməyəyəm. Çünki sonuçta, belə deyək də, söhbət əgər insanın özündən gedirsə, inanın ki, heç kimə görə dəyməz. Heç kimə görə dəyməz. Yəni, boş verin, geçsin. Yola salında, yəni. Bax, bu şəkildə. Amma bizim əhvalımız, ruhiyyəmiz çox yaxşıdır komandamızdan. Yenə gəlmişik. Bilirsiniz ki, həftəmizin ikinci günü mən burada tək olmuram. Birazdan sonra dünya şöhrətli, dünyanın o başından vurub bu başından çıxan doktor Seyfəddin klinikasının sahibi, təbib, loğman və çox gözəl əsas insan, Dünya Çin Təbabəti Konfederasiyasının üzvü Seyfəddin Əsəd bizdən bərabər olacaq. Əlbəttə ki, Respublikamızın əməkdar artisti, gözəl xanım, çox istədiyim bir insan, Rəhlə xanım Bəndəliyeva da bizimlə bərabər olacaq. Birazdan sonra. Mən təşəkkür bildirmək istəyirəm geyimimə görə. Geyimimə görə mən əlbəttə ki, kimə təşəkkür edəcəm? Seyfəddin doktora yox. Mən təşəkkür edəcəm Zozan kişi geyimlərinə. Çünki mənə onlar geyindirirlər, kecindirirlər. Seyfəddin nədir? Zozan kişi geyimlərinə təşəkkür edirəm. Telefonlarını hələ görmürsünüz, görəcəksiniz indi inşallah. Telefonları da budur. Saçıma görə də Trend Studiyada çalışan Anar bəyə xüsusi minnətdarlığımı bildirirəm. Əziz tamaşaçılarımız, hal-hazırda bizə baxırsınız Milan VIP Hospitalın baş sponsorluğu Çin Təbabəti Klinikasının, Patron Günəbaxan Tumlarının, İstanbul Senator Kombilərinin, Globus Xaricdə Təhsil Mərkəzinin və əlbəttə Agramol Özbəkistan tekstilinin sponsorluqları ilə və Doktor Seyfəddin Klinikasının təşkilatı dəstəyi ilə. Belə, qonaqlarımı dəvət etmək istəyirəm bura, gəlsinlər. Elə doktordan başlayacağım. Haradasan, ay doktor, gəl çıx da. Əvvəllər deyirdim TikToker, buradan TikTok bağlandı. Buradan WhatsApp-da indi yəqin texniki nasazlıq da aradan qalxar inşallah. Necəsiniz doktor, nə var, nə yox? Samir bəy, çox sağ ol. Sabahınız xeyir olsun, sizin də, izləyicilərimizin də günün uğur olsun. Yenə ilk baxdım, qulaq astımı gözəl. Çox bunu qaldırdım. Dəyərli mahnına və insan, izləyicilərimizin də, bizim də əhval-ruhiyyəmizə çox gözəl təsir elədi. Allah sizi və sevdiklərinizi qorusun. Siz peşəkar aparıcı, gözəl bədii qiraət ustası. Artıq mahnılarınla insanların ürəyində özünə yer eləyən gözəl bir peşəkar aparıcısan və dəyər Ramiz müəllim başda olmaqla Dünya TV-nin bütün kollektivinə öz təşəkkürümü bildirirəm ki, bu gözəl şəraiti bizə yaradıblar və xüsusilə də təbii ki, tam səmimi proqramının kollektivinə təşəkkür edirəm və izləyicilərimizə isə gözəl gün arzulayıram, inanıram ki, Azərbaycanın çox sevimli müğənnisi, peşəkar müğənnisi Rəhlə xanım Bəndəliyevlə bir yerdə olmaq. Solmayan lalədir. Bəli, mənim üçün çox böyük bir şərəfdir bir yerdə olmaq və inanıram ki, izləyicilərimiz də gözəl səsi yenə eşidəcəklər. Və başda, Samir bəy, başda. Doktor, siz bilirsiniz ki, deyirlər ki, sənin ağzın faldır. Siz bilirsiniz ki, sizin ağzınız faldır, faldır. Fallığını bilirəm. Bilirdiniz. Mən hər dəfə doktor burada təqdim edəndə deyirdim, bəs də, az təriflə. Ay, kino aktyor belə gəldi. Teatr aktyoru desə, təbii ki, mən 20 ilə yaxın Azərbaycan səhnəsində fəaliyyətim olubdur.
50'den çox tamaşalarda baş qəhrəmanlar oynamışam, 50'den çox tamaşalarda. Və nəinki Azərbaycanı il ərzində 2-3 dəfə təpədən dırnağa gəzib dolanmışam. Təbii ki, çalışdığım teatrla, oynadığım tamaşalarla. Vaxtımın olmadığına görə mən ki ötən mövsümdə də bu mövsümdə yox, ötən mövsümdə mən bir neçə seriallarımızdan təklif aldım ki sadəcə olaraq mənim iş qrafikimlə düz gəlmədiyinə görə çəkilə bilmədim. Yəni qəbul eləmədim də bir əlimdə 5 qarpız tuta bilmərəm. Amma bu yaxınlarda bizim respublikamızın xalq artisti Ramiz Həsənoğlu o da deyərdim ki, elə dünya şöhrətli bir kino rejissordur Ramiz Həsənoğlu. Ramiz Həsənoğlu'dan bir dəvət gəldi bir neçə gün bundan öncə. İstəmirdim bari, daha sonra doktoru gördüm deyə. Ona görə Üzeyir Hacıbəyev haqqında bədii film çəkilir, həm Azərbaycan Dövlət Televiziyası, həm də kinostudiyamız, Azərbaycan Film Kinostudiyası müştərək bir layihə eləyirlər. Orada məni də heç bax xəbərim olmadan, bir də gördüm zəng gəldi, mən də orada demirəm hansı obraza, təsdiq olmuşam, artıq dünəndən məşqlərimiz başlayıb, Allahın izni ilə həftəmizin bazar günü çəkilişlərimiz başlayır. Çox gözəl bir filmdir. İnşallah tam hazır olsun. Çox gözəl də aktyor heyəti var. Mən buradan hər birini salamlayıram. Bax, indi veriş qutarmamış, mən qaçmalıyam məşqə. Təbrik edirəm. Yəni, dedin. Axı bu da oldu. Dedim, deyə şeir dedin. Dedim, oxudun. İndi də dedim, bəs kino qalıb. Eşk olsun. Allah'a anlıyor. Həbəsə gətirdirin məni. Da bundan sonra çalışacağım ki, çəkilim. Çox sevindim. Valla, bundan sonra çalışacağım ki, çəkilim. O kimsə çox ağırlı adamdır bizim. Ramiz Məllim. Ramiz Məllim. O baxır, görür ilə başdan ayaq aktyordur da bunu. Nə bilim, görək də. Lale xanım, o Lale nə idi? Lale xanım. Rəhlə xanım. Lale qızlar ansamblı demək istəyirdim. Deməli, Rəhlə Bəndəliyeva gəlsin bizim gözəlimiz. Rəhlə xanım, gəlin. Əlbəttə, ifa ilə. Ardınca da yəqin reklamlarımızdır. Hə, yox, gəlin əyləşin Rəhlə xanım. Necəsiz, nə var, nə yox? Buyurun, keçin əyləşin. Xoş gördük. Seyfəddin doktorun. Seyfəddin doktor da xoş gördük. Xoş gördük, gözəl. Allah sizə razı olsun. Sağ olun, var olun. Allah razı olsun. Sağ olun, Ariyyə ağam, siz necəsiniz? Sizi, sağ olun, hər sizi görəndə necə olar? Tamaşaçılar da, biz də, bu gözəl operatorlarımız da. Hamı sevinir ki, tam səhəmin proqramına Dünya TV-nin dostu gəldi. Eləmi. Həm də bizim dostumuz. Tam səhəmində də, bizim də, əzizimiz də. 11-ci ilə keçmişik artıq. Samir doğrudan da hamıya doğmadı. Teşekkür ederim. Elə Dünya TV-nin də gözüdür. Çox sağ ol. Əzizim, teşekkür ederim. Doğrudan Samir çox istəyirəm. Evində doğmuşam. Allah anasını rəhmət eləsin. Amin. Gözəl anası vardı. Məkanı cənnət olsun. Sağ olun. Eləmdən bizə rəhmət. Allah elə onu da öz oğlun, özü kimi bir oğul eləsin. Amin. İnşallah. Samir, hal-hazırda reklamların vaxtıdır. Tamam, ayrılaq. Ardınca Rəhlə xanımın ifası ilə dönüş eləyəcəyik. Əziz tamaşaçılarımız, Seyfəddin doktorun telefonu efirdə gedəcək. Siz rahat bir şəkildə doktorumuzla təmasa girə bilərsiniz. İstənilən xəstəliklərlə bağlı. İzləyək.
cənnətlər böyüdə yerdən Südüm mələk südüdür Sərvətim nəvmələdən Əslim dilbazilərdən Mərtlər böyüdə yerdən Südüm mələk südüdür Sərvətim nəvmələrdən Köküm ulu torpaqda Haqqın yolu torpaqda Köküm ulu torpaqda Haqqın yolu torpaqda Fikrim hissim xəyalım Daim haqqı sormaqda Fikrim hissim xəyalım Daim haqqı sormaqda Azərbaycan qızıyam Mən bu yurdun qızıyam Bu torpağın qızıyam Azərbaycan qızıyam Mən bu yurdun qızıyam Bu torpağın qızıyam Elə böyük xalqın qızıyam ki mən Bayrağım dünyaya al şəfəq saçar Elə fatihlərin sözüyəm ki mən Açılmamış yollar açar Elə səxavətli, elə qüdrətli İnsan pərvər xalqın qızıyam ki mən Ölsəm ölümüm də olar hörmətli Tükənməz sədaqətim nəyən Əzizim ay can Azərbaycan qızıyam Mən bu yurdun qızıyam Bu torpağın qızıyam Azərbaycan qızıyam Mən bu yurdun qızıyam Bu torpağın qızıyam Azərbaycan qızıyam, mən bu yurdun qızıyam, bu torpağın qızıyam. Azərbaycan qızıyam, mən bu elin qızıyam, bu torpağın qızıyam. Həqiqətən də Azərbaycanımızın gözəl xanımısınız, Fərlə xanım. Güzel. Allah sizi var eləsin. Çox sağ olun. Heç vaxt efirlərdən, səhnələrdən, toy düğünlərdən, xına gecələrindən əskiyə olmayasınız. Allah olsun, toy qismət olsun. Amin, amin. Mirvarid Dilbazinin 110 illiyidir. Bunun sözlərini Güllü xanım mənə vermişdi. Yəni, onu xalqımız keçirir. Hər rayonlarda, yaxınlarda da Cəlilabadda oldu. Ona Yaqut Almaz musiqisini bəstələdi. Belə ifa etdim, bilmirəm. Çox gözəl, çox gözəl. Çox gözəl, çox, çox. Əsil. Doktor, çox sağlıq versin. Silsilə mahnılarını oxuyuram. Düzəyirsən. Doktor, belə deyək də, artıq havalar soyduğuna görə, özə havalar belə tez soydu elə bil bu illəri, ötən illərə nisbətən. Bu insanlarda oynaq ağrıları, daha çox bel ağrıları, oynaq ağrıları daha çox elə bir yayılıbdır. Əvvəl qocalarda ağrıyırdı, indi cavanlarda. İndi cavanlarda ağrıyır. Mən bilirəm bunu əslində ki, Doktor Seyfəddin klinikasında bu cür, bu tip xəstəlikdən əziyyət çəkən insanlarımızı arı ilə müalicə edirlər. Çox gözəli ilə müalicə edirlər, çox gözəl effekt olur. Ümumiyyətlə, əlamətləri necədir? Ümumiyyətlə, oynaq ağrıları Samir bəy, çox sağ ol. Günün ən aktual bir sualını verdiyin üçün həmişə deyirəm də ki, artıq doktor Samir deyirəm bəzən. Yəni, oynaq ağrıları, Rahilə xanım düzdür, dəyəri müəllimimiz, cavanlaşır. Orada Birinci növbədə düzgün olmayan qidalanma, hərəkətsizlik. Hərəkətsizlik və peşə. Peşə də yenə hərəkətsizliyə bağlıdır. Oturaq işlə məşğul olan ziyalılardır, pinəçilərdir, sürücülərdir, ziyalılardır. Yəni, gün sosial şəbəkə dağılır. İnsanlar var, bir dəfə demək olar ki, gündə bir saat yerə düşmürlər. Telefonun arxasında və bu adamların oynaqları bitir. Oynaqlarda olan müəyyən yaşdan sonra sülə... Fəqərələrdə
hərəkət nəticəsində özünə qanı çəkir, limfanı çəkir, qidalanır. Hərəkətsiz qalanda o, onun qidalanması pozulur və son nəticədə nə olur? Onun üstündə əyilmə yaranır və yaxud da ki, skalyoz yaranır və yaxud da ki, orada o yığıntılar, loru deyiləndirsə, duzlaşmalar əmələ gəlir. Deyir, hərəkət eləyən kimi yerimdən dururam, duranda ağrılar başlayır, biraz gəzəndən sonra ağrılarım keçir. Və yaxud diz oynaqlarında və yaxud topuq oynaqlarında. Bunun hamısı o duzlaşma dediyimiz xüsusiyyətə bağlıdır. O da hərəkətsizlik nəticəsində yaranır. Təbii ki, digər bir səbəb də artıq çəkidir. Bir var, iki gözəl ayaq, iki gözəl baldır. 60 kilonu, 70 kilonu gəzdirir. Bir də var, 120-130 kilonu gəzdirir. İki dəfə artıq. Demək, bu da rol oynur. Üçün, sonra bir səbəbdə ayaq da əyilir, onda. Bir səbəbdə insanlar, əyildi dediğin dəyəri müğənimiz yadıma düşdü. Kalsium, fosfor, normal qəbul edilmədiyi üçün kalsium, fosfor mübadiləsi pozulur, sümükdə əyilmələr əmələ gəlir. Oynaqda dəyişiklər əmələ gəlir. Əgər bir insan günəş ışığını qəbul eləmirsə, vitamin D-yi az olur. Vitamin D-yi azsa kalsium, fosfor mübadiləsi pozulur. Son nəticədə, Samir bəy, oynaq xəstəliklərin yaranmasına, əyilməsinə, sümüklərin əyilməsinə şərait yaranır. Yəni, səbəb bu qədərdir ki, o qədərdir ki. Sadalamaqla qutarmır. Sadalamaqla qutarmır. Qısa bir aramız olacaq. Sponsorlarımız haqqında şifahi məlumatımızın zamanıdır. Ardınca biz elə bu mövzunu davam elətdirəcəyik. Oynaq ağrılarından, bel ağrılarından əziyyət çəkənlər. Doktorumuz sizin üçün çox maraqlı bir resept deyəcək. Diqqətli olun. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milana VIP Hospitaldır. Hal-hazırda Milana VIP Hospitalda həkimlərin qəbuluna 30% endirimlər var. Aparatlarla müalicə götürmək istəyən xəstələr üçün 40% endirimlər var. Bütün bu endirimlərdən yararlanmaq üçün aşağıdakı telefon nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Hörmətli tamaşaçılarımız, proqramımızın digər sponsoru Senator kombiləridir. Əgər hələ də evinizdə kombi çəkdirməmisinizsə, elə bu dəqiqə aşağıdakı telefonlarla zəng vurun. Pulsuz çəkirlər, pulsuz quraşdırırlar. Ayda cəmi cümlətanı 99 manat ödəniş edirsiniz. Sizdən heç bir sənəd tələb olunmur. Sadəcə şəxsiyyət vəsiqəsi ilə evinizdə kombi sistemi olsun. Övladlarınız ali məktəbə Azərbaycanda qəbul olmayıblarsa, buna görə narahat olmağa dəyməz. Çünki Globus Xaricdə Təhsil Mərkəzi övladlarınıza Türkiyənin, Rusiyanın, Ukraynanın bir sıra dövlət universitetlərini təklif edir. İllik təhsil haqqıları 200 manatdan başlayır. Bu arada Gəncə, Şəmkir, Qazax, Tovuz, Akstafa, Qərb bölgəsində yaşayan insanlarımız Bakıya gəlməyə ehtiyac duymasınlar. Çünki bizim bu bölgələrdə ofislərimiz var. Sadəcə aşağıdakı telefonlarla əlaqə saxlayın və ali məktəbin tələbəsi olun. Növbəti sponsorumuz Patron Günəbaxan tumlarıdır. Ölkənin bütün supermarketlərində var. Ən dadlı, ən təmlü tumlar bilirsiniz ki, Patron Günəbaxan tumlarıdır. Çin Təbabəti Klinikasında 700-dən çox bitkilərlə sizi müalicə edirlər. Bundan əlavə Çindən gəlmiş həkimlərin müalicəsini götürmək istəyirsinizsə, elə bu dəqiqə aşağıdakı telefonlarımızla əlaqə saxlaya bilərsiniz. Bu arada xatırladıram ki, oynaq ağrıları, bel ağrıları, sonsuzluq, mədə bağırsaq ağrıları, böyrək ağrıları, onurğasında problemi olan insanlarımız aşağıdakı telefonlarla əlaqə saxlamaqla tam təbii müalicə götürürlər və sizi ağrılardan 7-14 gün ərzində azad edirlər. Özbəkistandan Azərbaycana gətirilən çəki ilə satılan pal-paltarlar kilosu 10 manatdır. Bəli, 10 manata siz gedib istədiyiniz pal-paltarlardan neçə dənə istəyirsinizsə ala bilərsiniz. Sumqayıtda 41 ada yerləşirlər, 3-cü mikrorayon dairəsində var, Həzi Aslanov metrosunun yaxınlığında var, 8-ci kilometrdə Bakıxanov qəsəbəsində və bugündən artıq yeni bir ünvanda sizi gözləyirik. Masazır Qurtuluş 93 yaşayış massivi. Davam edirik, əziz tamaşaçılarımız, reklamlarımız bitdi. Doktor, demişdiniz ki, maraqlı bir tövsiyəniz olacaq insanlara. Buyurun. Ümumiyyətlə, bəzi insanlar, Samir bəy, bu çəki ilə əlaqədar olaraq, əvvəl də söhbət elədik, bizim gözəl bir mərhəmimiz var, bu Şakı.
Demek artık izleyicilerimize tanıştı. Çok kısa müddette ciddi rejim gözlemeden 5 kilogram ciddi rejim gözü 1-10 kilometre gezende. Gezende vanilya aldı. Gülün şey. 10-15 10-13 kilograma kadar çay çatır ve ay ərzində 13 kilo arıqlamaq istəyənlər sağlam yolla. Və təbii ki, məsələn, insanlar var, deyir ki, doktor, ayağımda bu dəqiqə çox narahatçılıq verir, sudur qalar, qıc olmalar. Yatağın içində deyir, qıc olmaq da onda, ya gərək kimsə yürə onu masaj elə, ya ayağım qışqırıram, bilmirəm neyinim. Və onlara məsləhət görürəm ki, onların müalicəsi arı zəhərindədir. Arı zəhərindən onları çox gözəl götürür. Ancaq gələnə qədər neyinə bilərsiniz? Alma sirkəsindən həmin ayağınızı yağlayın. Orada həm ağrıları, həm ayaqlarda yanmanı götürəcək. Həm qıc olmaya xeyli effektini görəcəksiniz. Qalanını isə təbii ki, bizim Dr. Seyfəddin klinikasında təbii üsullarla müalicə mərkəzində o işlərin ötəsinə gələcəyik. Bundan başqa çox gözəl bir məlhəmimiz var. Onu hələ çox tirajlamıram, ancaq qızıl yelin müalicəsində, ayaqlarda qızıl yelin müalicəsində. İndi bizi izləyicilərimizdən istifadə elədiklərim görürlər, tanıyırlar. Və yaxud da ki, orada oynaqlarda olan ağrıları, beldə olan ağrıları çox gözəl götürür. Orada demək, çox qısa müddətdə, bir gün ərzində, səhəri gün artıq hiss eləyir ki, bu effekti götürür. Təbii ki, orada da eyni zamanda arı zəhəri fonunda və zəli ilə daha güclü effekt verir. Olmayanda da insanlara ev şəraitində məsləhətlər verir ki, nə eləyik. Məsələn, bizim indi Rahilə xanım gözəl müəllimimiz ilə danışdı. O da qəbul edib bizim bu qlukozamin tabletimizi təbii məlhəmdir. Birini səhər, birini axşam qəbul edirsən yeməkdən sonra. Yeməkdən bunlar sonra, qida əlavələri. Qida əlavələri, bunlar deyil, dərman deyil, bəli. Mən gündə birini atırdım. Gündə birini, hə. Səhər yeməkdən bəli. Sonra. O da çox gözəl effekt verir. Necə effekt verir, Rəhlə, nə problemimiz var idi ki? Mən də ayaqlarıma görə atırdım da. Ayaqlar bizə ağrılar idi. Diz ağrılarına görə. O yaxşı oydu, yoxsa bu? Yox, bir de, mən də birini götürüb qoymuşam qırağa ki, mən də bundan istifadə edəcəm, mən də dizlərimdə ağrı var. O balıqdan hazırlanıb, balıq tərkiblidir. Bu glukozamindir, o kollajendir. Kollajendir. Hansı daha çox ağrılar götürür? Bunun çift de, yəni onu kollajen de bazısı çift. Bacısı qəbul. İkisi də diz ağrıları üçündür. İkisi də diz ağrıları üçündür, bəli, oynaqlar üçündür. Və təbii ki, eyni zamanda bizim hər zaman deyirik ki, qidalan yaddaş yaxşılaşdırmaq üçün və yuxunu dərinləşdirmək üçün Ginkgo Biloba adlı bir gözəl məlhəmimiz var. O da qan dövranını yaxşılaşdırır, yaddaşı yaxşılaşdırır, başda olan səsi küyü götürür. Və xüsusilə kimin ki, qulağında belə şum varsa, belə bir səs küy, adam var deyir, məsəl üçün, qulağımda səs küy var, qulağımda bir, nəsə bir şum var, uğultu var. Bax, o insanlarımız bilsinlər ki, onlar üçün Seyfəddin doktorda Ginkgo Biloba adlı, yəni qida əlavəsi var. Bundan istifadə etməklə o problemi siz aradan qaldıracaqsınız səhər axşam. Bir dənəsini televizyon üstündən qoyur. Bu yaddaşa da yaxşıdır. Yaddaşa da yaxşıdır. Qulaqdakı səsi küyü hamısını götürür. Sonra bizim bir detoksumuz var. İnsanlar bugün insanlar var. Gün ərzində nə qədər tabletlər içirlər, orqanizm zəhərləyirlər. Təbii ki, xeyri də var, ziyanlı tərəfi də. Bu isə bu detoks orqanizmi təmizləmək üçündür. Həmi qidanın toksinlərindən, həmi dərmanların zərərli təsirlərindən çox gözəl effekt verir və arıqlama kompleksinə də daxildir. Qaraciyəri çox gözəl effekt verir. Və bizim probiotikimiz var yenə də mədə bağırsaq üçün. Çox gözəl effekt verir. Bu da həm köpü götürür, qazı götürür və bağırsaqlarda disbakteriozun müalicəsində də çox gözəl effekt verir. Və digər bir məlhəmimiz burada Format Plus-dur. Format Plus da arı məhsullarından ibarətdir. Qanın faizini artırır, qaraciyərin işini yaxşılaşdırır, qan dövranını yaxşılaşdırır. Damarların keçiriciliyini yaxşılaşdırır. Çox gözəl bir təbii məlhəmdir. O şiroftur. Bəli. Eyni zamanda təbii ki, bizim saç üçün bir gözəl bir saçın tökülməsinə qarşı 9 bitkinin qarışığından ibarət gözəl bir şampunumuz var. Saçın tökülməsini dayandırır, yeni saçın əmələ gəlməsinə kömək eləyir, dibini möhkəmləndirir saçın. Və yaşlı adamlarda xüsusilə çox effekti olan bir antiaginik məlhəmimiz var. O da üzdə olan qırışları götürür. Və
Gənələrə qarşı çox gözəl effekt verir, ləkələri götürür. Ləkə demişkən, birbaşa ləkələri götürən belə bir məlhəmimiz də var. Birbaşa üstə də yazılıb, üzdə olan ləkələri, bütün növ ləkələri müalicə edir. Üzdəki ləkələrdən söhbət gedir də. Bəli. Kimin üzündə belə çillər varsa, adam var ki, canında da çillər var da, çil. Çil-çil yumurtalar olur və o vəziyyət olur, adam var ki, bütün sinəsi, qolları. Bax, bununla qəşəng onu tamam aradan qaldıra bilərsiniz. Üzdəki çilləri, bədəndəki çilləri tamamilə aradan qaldırır. Yeni məhsullarımız gəlib. Daha dərin ləkələri, yaraları, bədəndə olan yaraları, üzdə olan yaraları, ondan sonra çətin təmizlənən gənələri çox gözəl təmizləyir və üzün dərisini ağardır. Ağartmaq demişkən, bizim digər bir ayrı südü kremi haqqında hər zaman Samir bəy həvəslə danışır. Bir gün insanlarımıza tanışdır, bu miqdarda qəbul edirlər. Üzdə olan cibzələri götürür, qırışları qaydiyyəsi, üzün qidalan, dərisini qidalandırır. Yumşaq uşaq üzü kimi olur. Adamın üzü mənə deyilər ki, Samir bəy, üzümüz par-par paralıdır. Deyirəm ki, vallahi heç nə bilməcəm. Ancaq bundan istifadə edirəm. Rəhlə xanım, üzü tərəş edəndən sonra bir damcı götürsəm barmağımın uzundu, tak-tak-tak-tak, məssalam. Mənə də bağışlayıb seyfətini. Çox qəşəyindir, çox. Sonra bu aloevin vera sabunu da, bu dəqiqə sabunların şahıdır, üz dərisini o qədər gözəl edir. Əlinə harada ləkələr var, harada üzün dərisini çox gözəl parlaq qidalandırır. Vermişdim, elə mi? Hə, ondan da vermişdim. Çox gözəl, maşallah. Verməmişdim, özüm hafı. Bunun haqqında da əziyyət olmasa siz deyin. Deməli, bu möcüzə də əziz tamaşaçılarımız, möcüzə. Əlikirəm Bayramov, Zakir Əliyev, Mənzurə Musayeva, Cavad Rəcəbov və o günlər İlgiz Əliyev immuniteti gücləndirir Rəhlə xanım. Deməli, qara ciyəri təmiz-təmizləyir. Bundan əlavə, prostat vəzindən çox gözəl effekti var. Sonsuzluğu aradan qaldırır və insanda cinsi həvəs yaradır, cinsi gücü artırır. Bu problemi yaşayan insanlarımız çoxdur, bilirik. Hamıdan gizlədirlər, həkimdən də gizlədirlər. Yəni, çox gözəl effekti var. Bunun tərkibi nədir, Rəhlə xanım? Baldı, qozdu, fındıqdı, püstədi, qara kişmişdi, mumyadı. Yəni, avokado yağıdı, tərkibi belə şeylərdir. İndi onu deyəndə cəmaat deyir, hə, onlar yiyərəm də, ancaq onunla deyil. Onun müəyyən bir hissəsindən onları hazırlayırlar. Gözəl bir şey alınır. Bir dənə deyirdim, Seyfəddin doktor, ola bilər ki, məsələn, kollajendə istifadə edirsən, o ağrılarını qaldırar. İlkin dövrdə ola bilər. Hə, olar elə bir şey. Bir də dozasını çox eləyəndə qaldıra bilər ağrıları. Dozasını normadan artıq eləmək olmasa, çünki nə eləsən, o dozada orqanizm özü reaksiya verir. Ancaq ilkin dövrdə ağrıları qaldıra bilir. Sonra bir də Pullu Dəmirov üçün çox gözəl bir məlhəmimiz var. O da, demək, Pullu Dəmirovun da müalicəsi bilirsiniz, çox çətindir. Onun üçün də gözəl bir məlhəmimiz var. Artıq insanlarımız tanıyırlar. Dünən yenə də Şəmkirdən gəlmişdi, xəstəmiz çox razılıq eləyirdi. Və bir növdə qərb Azərbaycandan biri olan bəlayəsi. Əlamətlərini zəhmət olmasa söylüyün. Pullu Dəmirovda, demək, Samir bəy, qış, o iki cür, belə bir çox cürləri olur onun. Məsələn, qış psoriazı, rus dilində psoriazı ilə qış Pullu Dəmirovu qışda gəlir, yay, günəş gələn kimi gedir. Yay Pullu Dəmirovu, demək, yayda gəlir, qış düşən kimi çıxır, gedir. Bax, bunlar yaxşıdır, gənə yüngüldür. Bu vitiligo var ya, ağarma. Onun dərmanı yoxdur. Ona birini tapışır, Rəhlə xanım. Hələ iş gedir. Hansıdır, Rəhlə xanım? Bədəndə ağarır, bədən. Dəri ağarır. Hər yerinə düşüb, ala xəstəliyi. Ala xəstəliyi deyirlər. Vitiligo xəstəliyi. Düşür, əldən qalxır, bütün seri sifəti bəzən-bəzən adamlarda götürür. Belə oynaqlardan başlayır, buradan başlayır, göz altından, qulaq dibindən. Vitiligo. Kimdə yaydır bu? Yox, xeyl adamlarda. Çox adamda var. Çox xeyl adamlarda var. Onun müalicəsində xeyl nəticə əldə eləmiş, Allahın köməyinlə qabağa gedən, yox, verir, bir dəqiqə. İnsanlarda müalicə eləyir və nəticələrini də görürük. Allah özü köməyizdə dursun. Eysa bilə ki, onun müalicəsini tapsanız, zəbir ki, dünyada ən böyük insansızda sizə. Valla, o baş ağrısı miqrenin müalicəsini elə eləmək böyük bir xoşbəxtlik insanlar üçün. Çünki baş ağrısının olduğunu bilir. İndi burada incitməsə də ancaq onun kosmetik gözəlliyi. Gözəl-gözəl insanlar görürsən, utanır, üzünü örtür, başını örtür, bilmir ne inəsin ki, gizlətsin onu. O vitiligo xəstəliyi. Yenə də müraciət edən adamlara məsləhətlər verirəm ki, qoy özdə heç nəsiz.
ki, evdə özün elə. Bəli, nəticəsini mənə deyinəm bunun nəticəsini. Mən bilirsiniz ki, hər şeyin düzünü danışanam. Buyur. Hər şeyin düppələm düzünü danışanam. Deməli, mən universitetə qəbul olanda, məndə də olmuşdu o. O, deməli... Vitiligo. Vitiligo. Deməli, yayılmışdı, bilmirəm nədən keçmişdi, nə tər olmuşdu. Boynumun arxasından atam mənə dedi ki, öz boynumun arxasında ləkələr yaranıb. Ağaq belə-belə ləkələr. Bu get-gedə gəldi boğazımın altına çıxdı. Da buralarıma qədər gəlib çıxmışdı. Sonra bədənimə yayılmışdı. Mən onu sizə deyərəm ki, 3 günün içində, reklamlarda deyəcəm amma burada deməyəcəm. 3 gün içində mən onu yoxa çıxartdım. Onun da vitiligo deyil. O nəsə səndə stresdən zaddan belə... Stresdən də olur, qurtdan da olur. Xal-xal belə bir şeylər əmələ gəlir o adam. Xal-xal deyil, bütün bədənim... Məsələn, o vitiligolarda çimirsən, gedir. Yox. Yox, vitiligo da getmir. Getmir? Gedir təzən, canın quruyanda təzən. O neyrodermit. O dəriyə düşdüsə... Getmir. O elə ondan da hələ daha da yayılır. Bizə könül xəstiyyəbada da deyəsən, elədir də dərisə. Onda da var. Hə, siz vitiligo deməli odur. Odur, hə. O sən dediyin o stresdən, fikir nervidən, nəsə belə, nəsə ondan əmələ gəlir. Bəlkə nur instaza da girəndə fikir eləmsən, nəsə. Hə, bax ondan əmələ gəlir. O məndə də bir şeylər olmuşdu. Məsələn, mən də elə stresdən olmuşdum. Səhbmişdi bədənimdə. O şey, asepsiyyə naliyyə imtihan verən vaxtları idi. Mənə səhbəmişdi, belə-belə pul, belə ləkələrdir. İlan üstünün dərisi kimi. O başqa şeydi. Vitiligo başqa şeydi, hə. O stresdən olur, belə fikirdən olur. Sonra axırıncı bu... Ha, doktor, bu nədir belə? Çox gözəl bir şeydir. Bu təzə mədənimizdir. Biz deyirik ki, biz dünyada hələlik... Cibin orada yoxdur. Dünyada hələlik qurbanım. Deyirəm, təzə gəlir, burada da cibim yoxdur. Bayramın cibim yoxdur. Dünyada migren xəstəliyinin müalicəsi, baş ağrısı müalicəsi yalnız bizdədir. Bunu artıq izləyicilərimiz də bilir. Bu həmin məlhəmdir. Bu da ilkin dövrdə, tutaq ki, bir insanın hələ müalicə effekt verənə qədər baş ağrıyır və onda bu məlhəmi çəkən kim bu və baş nahiyyəsinə o ağrını götürür. Qabına da həmişlik. Təbii ki, köhlü müalicə üçün mütləq gəlməlidirlər Doktor Seyfəddin klinikasında. Təbii sularla müalicə olmalıdır. Çünki onun iynə dərmanla dünyada müalicəsi yox. Dünyada. Və eyni zamanda, indi özdə Samir bəy, elə məlumat verim, son vaxtlarda artıq klinikada çox gözəl bir laboratoriya, Könül xanım sağ olsun doktorumuz, çox gözəl bir laborant həkimdir, laboratoriya müdürüdür. Bütün analizləri artıq formalaşdırıb. Sonra Nəvai doktor var, uzi həkimi. Çox profesional mənim ailəvin deyənə qədər şəxsi. Mən onu gözlədim, xeyl sağ olsun, sözümü salmadı, gəldi bizdə fəaliyyət göstərir. Sonra çox gözəl bir profesional kardiolog həkimlərimiz, Həyat xanım, neçə illərdir Respublika Xəstəxanasında fəaliyyət göstərirdi, indi gəldi bizə. Sonra bu müqəddəs xanımı da gətirin yanımıza. İnşallah. İstəyirsən. İstəyirəm, nə istəmirəm? Planım da vardır oradan, doktor. Yox, planımı demirəm. İndi siz dediniz, yadıma salındı. Kim istəməz müqəddəs doktor? Doğrudan müqəddəs adam. Dəyər onu dəvət eləməyə. Dəhşət bir həkimdir. Sonra Elman doktor var, bizim kardioloq. O da yenə profesionaldır. Çox gözəl eho ilə müayinə eləyir. Xeyirli olsun. Çox gözəl masajistimiz var. Bir dəfə yolun gəlsək, düşsə görəcəksən ki, möhtəşəm bir masaj. Harada yerləşir? Harada Təzə Aslan metrosunun yanındadır. Xətai rayonu. Olmamış, hər rəqamı. 66B ünvanda. Arada deyirsən, sizdən eşitdi. Hə, təzədir, təzədir. Yəni, və bir də təbii ki, təbii surlarla çox gözəl məlhəmlərimiz var, müalicələrimiz var. Bizə kim müraciət eləsə. Elə klinikanın nömrəsi də 0-50-886-68-68-dir. 8-6-dan ibarət. Zəhmətinizlə. Sağ olun, var olun. Sağ olun, can sağlığı versin. Çox sağ olun. Bir də şəhər telefonda 571-28-88. Əlaqə saxlayın, rahatçılıqla artıq doktorumuzun yanına gedə bilərsiniz. Xeyr, Rəhət xanım, gəlin sizdən bir ifa təqdim edək.
şeyə elə baxma gözlərinə gözdəyəm təhcə mən yox hər kim olsa baş əyər elə baxma gözlərinə gözdəyəm elə baxma elə baxma gözlərinə gözdəyəm elə baxma elə baxma gözlərinə Gözdəyər. Xalq mahnısı da bu yoxsa Əli xan? Ələkbər Tağıyev. Ələkbər Tağıyev. Çox adamlar oxuyub bu mahnını. Çoxları, çoxları mahnıları da. Çox adamlar ifa edibdi. İsa Qasımova, Əhməd Bağır. Gözdəyər. Gəşəm mahnı. Elə baxma. Doktor, klinikada bu günləri belə deyək də çox sevindim ki, artıq komanda oradadır. Bəli. Artıq komandamızı yığmışsınız. Rahatlıqla insanlar gəlib müalicələrini götürə bilərlər. Bəli. Baxın, hörmətli tamaşaçılarımız, əsas doktor bilirsiniz, hər şeyin yaxşısını istəyir. Deyir, olursa, yaxşısı olmalıdır. Olmursa da heç olmasın. Olmursa da olmasın. Düz fikirləşir, hə? Düz fikirləşir. Doğrudan belədir. Bax, indi Rəhlə xanım gözəl müğənnimiz oxudu. Ləzzət aldıq. Hı-hı. Niyə? Həm musiqi gözəldir, həm sözlər gözəldir, həm ifa gözəldir. Doğrudan da. Onun biri çatmamazlığı olsa, o, mümkün deyil onun ləzzət alasan, həzz alasan. Müalicə deyilədir. Əgər xəstəni gülər üzlə qəbul eləməsən, bitdin. Ondan həkim olmaz, yəti bitsi olmaz. Mütləq o gələndə müsbət aura ilə yüklənməlidir. İçəri girən andan xəstə o qədər həssasdır. Bütün insanlardan fərqli olaraq xəstələr çox həssas olurlar, Samir bəy. Balaca bir işarə, balaca bir yersiz hərəkət onun qəlbini qırır. İnamın etirir. Ondan sonra istəyirsən, həqiqətən də belə, nə müalicə eləsən, effekt olmaz. İkinci, seçdiyin müalicə mütləq mənada qoyduğun diagnoz düz olmalıdır. Diagnoz düz olmasa, həkimin həkimliyi diagnozdadır. Deyir, peşəkar həkimdir, ondan sonra belə, onun peşəkarlığı diagnoz qoymaqdadır. Yoxsa diagnoz biləndən sonra girib bir internet şəbəkəsində istənilən yerdən müalicəsini oxuya bilərsən ki, bunun müalicəsi necədir? Təbii ki, müalicəsi olanlara. Üçüncü, seçim, müalicə seçimidir. Əgər bir xəstəni, məsələn, Almaniyada mən şahid oldum ki, orada iynə dərman, iynə sistem müalicəsi demək olar ki, yoxdur. Demək olar ki, yoxdur. O qədər güclü inkişaf eləyib ki, hər şeyi tabletlər üzərində qurublar. Yəni, müasir təbabətdə. Və Almaniya dünyada çox böyük miqdarda arı südü alan ölkələrdən ikincisidir. Çindən sonra Çin özü istehsal eləyir. Çoxunu götürür, qalanını Almaniyaya verir. Yəni, Almaniya arı südünün alışına görə, çünki onlar təbii müalicə üstünlük verirlər.
Və dərman müalicələrində tabletlərlə aparırlar. Əlac olmayanda onlar iynə, dərman və sistemdən istifadə edirlər. Əlac olmayanda. Bir də görürsən bir həkim, 10-12 dənə dərman yazır. Bunun 7-si tabletka, 4-ü də iynə. Elə şey olur. Amma bu eyni olmasın, ayrı təşkil olsun. Axı bu qara ciyərdən keçir, axı bu böyrəkdən keçir. Bir dənə görsə əsəb üçün eyni təşkil 3 dənə yazılır. Elə də ola bilir. Bunu neyinirsən? Elə də ola bilir. Ancaq. İndi soruşuram, deyirəm ki, axı bu qədər deyə biri böyrəyinə xeyirdir, biri qara ciyərinə xeyirdir, biri sinir sisteminə xeyirdir, biri sayır. Deyirəm, onun əks göstərişi də var, əks təsiri də var axı. Və dərmanların elə dərmanları var ki, onlar uyuşmurlar, bir yerdə istifadə eləmək olmaz. İkinci də diaqnoz düz qoyulandan sonra bilirsən ki, tutaq ki, bunun xəstəliyi nədir, ad çəkmirəm. Ona da uyğun olaraq onun həblərini verirsən. İndi bir adamı götürsən ki, mən bunun həmin duzunu tökəcəm, həmin bunun oynaqlarını hərəkət eləcəm, yuxusunu rahatlayacam, ürək qan damar, ürək aritmiyasını götürəcəm, qan təzyiqi. Bunu götürsən, gəlir onda 30 dənə dərman yazasın. Sən, o xəstəliklərə, məsələn, tutaq ki, ürəyin ritm pozulması var, aritmiya var. Bu bir halda ki, bu xəstənin qan təzyiqi düzələndə və ürəyə qarşı verdiyin bir dərman həmi, onun koronar damarını normallaşdıracaq, ağrını götürəcək, həmi ritmini düzəldəcək, həmi qan təzyiqini düzəldəcək. Sən onun birini istifadə elədə, üç dərman istifadə elədin. Çünki... Samir, studiyamızda telefon zəngi var. Tamam, qəbul eləyək. Alo. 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 Tamaşaçımız xəttədir qurban, eşidə bilmirik biz tamaşaçımızı. Nəsə bir problemi olan tamaşaçımızdır. Telefon xəttindədir. Alo! Alo! Tamam, indi qoşacaqlar efirə. Hə, doktor, davam edin. Hə, və... O yenə deyirəm, həkim peşəkarı oradadır ki, həmi təzyiqi normallaşdıran, həmi ürəyin tac damarlarının spazmını götürən, həmi ritmi aradan qaldıran, ritmi qaydaya salan bir dərman təyin eləməlidir. Və bilməlidir ki, bu dərman xəstənin qara ciyərində problem varmı, yoxdurmu? Çünki dərmanın hamısı qara ciyərdən keçir. Əgər problemi varsa, sən fikirləşməlisən ki, ən yüngül, ən az təsirisini təyin eləməliyəm. Bu baxımdan da bizim, yəni təbii sularda bizim bu problemimiz yoxdur Samir bəy. Çünki biz nə istifadə edirsə, o təbiətdəndir. Allah bağlı yaradıb insan üçün. Yer üzündə bir insan ola bilməz ki, bir şəkər xəstələrini istisna eləməklə ki, deyək ki, balmayan, bir də həssaslığı olan adamlardır. Təmiz adam. Ballı şəkər xəstələrdə istifadə edirdi. Rahilə xanım, onu mən həkim kimi məsləhət eləmirəm. Çünki o təmiz ballı mənə verəcək adamı tanımıram. Hə, çünki ballı satan biznesdir. Biznes olan yerdə də ona güvənəsən ki, sən... Doktor, mən səni təmiz bal satandan tanış eləyəcəm bu yaxınlarda. Mən sizə güvənirəm. O təmiz bal satan başqa bir şeydir. Mən tanıdığım da var, ancaq insanların tanıdığı hamı tanımış ki, Samir bəy, Seyfəd doktor tanımış. Ona görə biz burada məsləhət verəndə deyir, doktor, mən yiyirəm də, deyirəm, olmaz. Çünki dəfələrlə şahid olmuş ki, balın tərkibində qatlar olduğu üçün şəkərin kəsmiş şəkildə qaldı. Təmiz cökə balı mən sənə təşkil eləyəcəm. İnşallah, dost deyən olsun. 2000 ton götürürlər balı. Yəni, mən özüm onlarda olmuşam, Astarada. Demək olar ki, meşənin qırağında, Rəhlə xanım, uçsuz, bucaqsız arılardır, arı yeşiklərdir. Sırf adam 60 ildə bu işlə məşğul olur. Yəni, heç biri orada gözünün qabağında istəyirsən, yıxsın, versin. İstəyirsən, səni götürmək varım ora. Dəhşətdir. Amma doktor, onlar bilmədilər ki, çiçək tozu nədir. Mən heç bir şəkildə onları başa sala bilmərəm. Çiçək tozunu Samir bəy. Bunu hər adam bilməyə bilər. Niyə? Yəni, o arının yeşiyində olmur. Yox. Olur. Necə olur? Onu tutmaq üçün arının qabağına bir setka qoyursan. Arı yarı keçir içərisində. Çiçək tozu olmasa, arı inkişaf eləməz. Arı bala qoymaz. Arı, o perqa deyilən arının içində yaranan çiçək tozunun hesabına yaranır. Ancaq sırf çiçək tozunu... Arılar Seyfəd doktorun dostudur. Dostlarıdır. Sırf çiçək tozunu görmək üçün. 22 dənə arı qoydu boynumun dalına. Neçə arı? 22. Bir dəfəyə. Bir dəfəyə? Bir dəfəyə. Yəni, xanım, effekti necə oldu? Yox, bir dəfə olmadı. Neçə gün gəldim, bir həftə gəlmişdim. Yox,
Bir defiye neçə ara? Onda yəqin siz az gəlirsən. 1, 2, 3, 19, 20, 21, 22. Hə, yox, az gəldim. Bir həftə gəldim. Onda az gəlirsən. Cəmi sayın dediniz. Hə, həm ağrıydı, həm də... Hər dəfə neçədən ara qoyurdu belə bizə? Boynumuza hər dəfə neçə ara qoyurdu? Neçəsini qoymuşdu, bir dənə görüm buralarım şişib, qışqırdım, ay Allah, şiş çıxıb burada. Yoldaşım dedi, az qorxma, ağrının ağrıları da çıxıb oradan. Hayır, ağrı mühteşəmdir. Doktor, şişir yerə, hə? Yox, adama baxır. Adam var ki, heç hiss eləmir. Orqanizmdən asıldır. Şişmişdir sizə, Rəhə xanım? Hə, buradan belə bir əzəb. Bura həssas yerdir axı. Qalxanlar və zob nahiyəsinə istifadə edilmişdir. Özün necə hiss elədin, Rəhə xanım? Qorxdum da ondan sonra getmədim. Ondan sonra indi əvvəl-əvvəl baxmadı, indi biraz malizədir, sıxılırsan, yaxşı, yaxşı oldu. Samir, studiyamızda telefon zəngi var. Alo. Bəli. Alo. Alo. Hər vaxtınız xeyr olsun, televizorun səsini alın zəhmət olmasa. Çox sağ olun. Hardan zəng vurmuşsan, ay dayı, ayaq saqqal. Bizdə dilim qaralır. Dilin qaralır. Hardan zəng vurmuşsan? Dilim qaralır. Dilin qaralır. Arada itir, yenə başlayır. Arada itir, yenə başlayır. Neçə yaşın var? 70. 70 yaşın var. Harda yaşayırsan, harda yaşayırsan? Asırı rəyinin Məşinəhlə kəndində. Vəssalam. Xəttə gözdə sənin dilin qaralırsa, indi... Bəli. Dilin qaralır da. Neçə vaxtdır dilin qaralır? Başlı mən 15 ildir. 15 ildir sənin dilin qaralır, sən də oturmuşsan astarada. Bəli. Demək. Qulaq as gör, doktor nə deyir? Gözəl aqsaqqal, dəyərli insan, siz hər gün dəmyə kartofu, yəni sulanmamış kartofu götürün, onu qabaqla yuyun və onu sürkəşdən keçirin. Ya şirə çəkəndən keçirin, onun şirəsini sıxın. 50 qram səhər, 50 qram günorta, 50 qram axşam yeməkdən yarım saat əvvəl qəbul edin. İkinci gün 100 qramla, 100 səhər, 100 günorta, 100 axşam. Kartofda kartof. Kartof şirəsini. Və üçüncü günü 150 ilə, dördüncü gün 200 qramla. Bu bütün eroziyası olan, yarası olan, köp olan, qastrit olan xəstələrin hamısına aiddir. O cümlədən də dilinizdəki o qarar da mədə və bağırsaq sisteminə, öd sisteminə bağlıdır. Onu əgər görsəniz ki, ishal verdi, 50 qram geri qayıdın və geri qayıdıb normal vəziyyətlə bir ay müalicəni davam elədi və bir aydan sonra mənə zəng gəlin ki, doktor, bir ayın bitdi, indi neynəyək? 3 ay ərzində sizin heç bir mədə bağırsaq sistemində probleminiz qalmayacaq. Ayrı-ayrı, ikinci, üçüncü aylarda da başqa məlhəmlər deyəcəm, qəbul edəcəksiniz. O dilinizdə olan qaralma gedəcək. Çünki o ciddi bir problem deyil. Yəni, qalıcı bir problem deyil. Tiriş yanma ağrımı da. Mədə bağırsaq sistemi qaydaya salandan sonra, turşuluğa bağlı olan bir şeydir. Mədə bağırsaq sistemi qaydaya salandan sonra şikayətin sizdən gedəcək. Bax belə. Samir, studiyamızda telefon zəngi var. Alo, kimdən danışırıq? Alo. Natiq bəy, Natiq bəy, hardan zəng vurmuşsunuz? Neçə yaşınız var və şikayətiniz nədir? Cəmi rəhəmin, 36. 36. Nə problemin var? O beləndə patlayıb yerə. 6-7 milli yırtıq var, o da ağrı verir ayaqları var. Tamam, 36 da yaşı var, doktor. Yaşınıza görə təbii ki, tezdir. Ancaq bəzən görürsən ki, ağır fiziki hərəkətdən sonra, özdə xüsusilə bir tərəfli ağır yük qaldıranda, zora düşəndə və yaxud da bayaq dediyimiz kimi o vitamin D, kalsium, fosfor mübadiləsi pozulanda da uyarana bilər, orada zəiflik yaranır. Onun müalicəsində də bizdə yenə də təbii üsullarla ağrı zəhəri əvəzsiz bir rol oynayır, ağrı zəhəri onun müalicəsində. Eyni zamanda zəli iridoterapi ilə müalicədə çox gözəl effekt verir. Bundan başqa da çox möhtəşəm məlhəmlərimiz var, Samir bəy. İffiqli, bəli. Onu, indi dünən bir nəfər gəlmişdi Sumqayıtdan, onun əyağına elədik. Bir nəfər də, Kürdəmirdən bir xanım da yenə gəlmişdi, o məlhəmləri onun belini elədik, birinci gündən ağrısını götürür, birinci gündən, iffiqlini hiss eləyir. Demirəm, sağaldır, ağrısını götürür, hərəkətini yaxşılaşdırır.
Bu elə bir proses yavaş yavaş, xüsusilə də ağrı zəhərinin miqdarı artdıqca bu beldə olan ağrıları aradan qaldırır. Ona görə də bizə müraciət edə bilər. Doktor Seyfəddin klinikasına Natiq bəy müraciət edə bilər. Tamam. Doktor Seyfəddin klinikasında inşallah şəfa tapacaqsınız. Tam təbii müalicələrlə. Kürdəmir dedin, ağzım sulandı. Bir neçə gündən qabaq Kürdəmirdə gözəl bir el şənliyində idik. Yusif balamızın. Çox sağ ol. Kürdəmirin Pirli kəndində. Rəli xanım, heç vaxt görmədiyim bir şeydir. Düzdür, Allah süfrələrini bol eləsin. Amin. Hər şey verirdilər toyda yeməyə də. Elə bilsən ki, şadlıq sarayıydı. O şəkildə gözəl mağar dolmuşlar, həyat toyudu. Can dərmanı, day dolmadan tutmuş kebablar, kartof qızartması ağzım sulandı. Amma nə xoşuma gəldi, ilk dəfə idi toyda görürdüm, toyda borç verirdilər. Nə gözəl. Samir, studiyamızda telefon zəngi var. Borçdan danışırdı. Borç verirdilər, qəşəyin ardınca da kebab, dolma, nə bilim, o birisi yeməklərdən, bozartma, hər şey. Yəni, çox gözəl metoddur da, bu arada bunu deyim ki, sağlıqlı bir qidalanmadır. Borç. Kürdəmirə salamlar Pirli kəndinə. Alo. Alo, salam, Samir bəy. Salam, xanım, kimdən danışırıq? Sağ olun. Bəli? Qonağınızla salamlayıram hamısına. Mənim sualım həkimədir. Buyurun. Sizdən çox xahiş edirəm, qurban olaram sizlərə. Seyfəddin həkimdən bir xahişim var. Mənim anamın ayağı çoxdan yanır, 78-ci dildən. İndi də ki, çünç verir, qabıq qoyur. Ona dedim, Seyfəddin həkimin yanına necə gətirmək olar? Deyir, qabıq qoyur. Çox xahiş edirəm. Xanım, sizin biz ünvanımız deyir, necə gətirə bilərəm yanına? Aha. Çünki özü biliyor, ciddi bir problemdir. Biz Xətai rayonu... Telefonlar var orada. Doktor sənə konum atacaq, rahat gələrsən. Məhəmməd Hadi küçəsi 66B ünvanda Doktor Seyfəddin klinikasında işləyirik. Həzə Aslanla metrosunun arxa çıxacağında 50 metr məsafədir. Düz, oradan görünür. Metronun çıxacağına. Metro ilə gəlsəviz rahat. Görəcəksiniz. Qalan da siz mənə deyərsiniz, konum ataram, rahat gələrsiniz. Problem yox. Bu günləri Səkinə balamızın doğum günüdür. Səkinə balamızı təbrik edirəm. Atası Elnur, anası Aytən. Deməli, bu təbriklərə qoşulurlar. Və əlbəttə ki, təbriklərə kimlər qoşulurlar? Biz də qoşuluruz. Səkinə balamızın doğmaları. Biz də qoşuluruz. Siz də qoşuluruz. Bəli, bəli, xoşbəxt olsun. Səkinə balamızı təbrik edir Aybəniz xalası, Anar əmisi, Əli dayısı, Aynur bibisi, ondan sonra Fəridə nənəsi, Ramiz babası və balacalar da Fuad, Elvin, Fərrux, Rıza, hamısı bu təbriklərə qoşulurlar. Bəli, bəli, bəli. Biz də təbrik edirik. Gövhər nənəsi də bu təbriklərə qoşulur. Bir dənə babasının adı yadımdan çıxdı. Səhvimsə Əli Heydərdir, səhv eləmirəmsə. Təbrik edirik. Səkinə balamız 100 yaşayasan Allahın verdiyi ömrü Amin. Sağlam mənalı. Səkinə balamızla bərabər bu gün mənim nəvəm Ayan xanımın da ad günüdür. Bu balacanın. Yekənin. Hə, yekənin. Hə, böyüyün də ad günüdür. Ayan xanım da mən ad günüm münasibətilə təbrik edirəm. İndi bu dəqiqə, sağ olun, bu dəqiqə Londondadır, Azərbaycanımızı çox layiqincə təmsil edir. Allah qorusun, xoşbəxt ol, gözəl qızım. Doktor, böyük nəvəm 2 yaş var? Böyük nəvəm məndən 2 yaş kiçikdir. Sən mənim 2 yaş var, böyük nəvəm? Deyirəm, tələbət də orada oxuyur. Tələbət. 19-20 yaş var da. Toyunu görəsiniz. Çox sağ olun, var olun. Allah xoşbəxt eləsin. Atası. Samir, studiyamızda telefon zəngi var. Qəbul eləyək, alo. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Sabahınız xeyir olsun. Sabahınız xeyir. Seyfəddin doktoru salamlayıram. Salam, sağ olun. Rəhnə yəqin ki, sağınız Samir bəy. Rəhnə xanımı da salamlayıram. Sağ ol, canım. Bizim narahat eləyən rəqqat Elvindir. Hə, Elvin, salam. Necəsiniz? Nə var, nə yox? Buyur, eşidirəm. Sizin kimi xoş simaları gördüm. Sərsər, xoş oldu bizə. Dedim, biz sizi salamlayım. Çox sağ olun. Var ol, Elvin bəy. Çox sağ olun. İstedatlı mısınız? Mən düşdüm sizlər üçün inşallah. İnşallah bir gün təzə rəqslər hazırla dəvət edəcəm. Bəli, bəli. Yeni ol var. Qulluğunuzda inşallah. Təşəkkür edirəm. Var olasın. Elvinin də anası. Elvin, sən də ananda xəstəlik var idi. Nə idi onun xəstəliyi? Bəli, bəli. Parkinson xəstəsi. Parkinson xəstəsi. Yadımdadır. Keçən dəfə danışmışdı. Parkinson. Müalicəsi var sizdə Parkinsonun, doktor? Parkinsonun ümumiyyətlə dünyada müalicəsi yoxdur bir mənalı şəkildə. Çox böyük işlər gedir.
Ancaq Parkinson xəstəliyi yazıb vursan, onun müalicəsində yeganə arı zəhəri məsləhətdir. Bəli. Arı saçması. Hər an axtarsan bir dənə arı özünə bilir. O da sizin əliniz. Bəli. Üzr istəyirəm. Deməli, yeni bir yenilik var. Artıq bir neçə il öncə, artıq 2015-ci ildən anam əməliyyat olunubdur bu xəstəliyinə bağlı. Beyində dopamin hücrəsini istehsal edən o maddə ki var, hansı həmin hücrələr. Onlara beyin pili əməliyyatı icra edərək müdaxilə edirlər və orada onlara elektrik axımı verirlər tok olaraq, o bateriya ilə. Bilirəm, o 10 milyon 5 illik xəstənin saatini geri alırlar xəstəliyin birinci, ikinci illərinə doğru. Bəli, amma qidalandırıcı, belə deyim, bədənin müqavimətləndirilməsi üçün xüsusi siz dediyiniz o cöhərlər, maddələr, onlar lazımdır. Təbii üsullarla, bəli. Orqanizmi gücdən düşməsin deyə. Tamam, Elvin, təşəkkür edirik. Çox sağ ol, var ol. Çox sağ ol, çox təşəkkür edirik, doktor. Amma mən indi Elvin dedi, mənim də, məsəl üçün, elə bu yaxınlarda bir məclisdə idim. Onda da elə bir problem var idi. Onu da beyninə aparat qoymuşlar, yazığın üzü gözü əyilib, ayağı çıxıb. Yox, bir mənalı hələlik yox. O düz deyir, müvəqqət olaraq müəyyən qədər ləngitmək, müəyyən qədər rahatlama olur. Ancaq təbii ki, o kəşf olan kimi ona Nobel mükafatını o dəqiqə verəcəklər. Çünki dünyanın problemidir. Hətta o qədər gəncləşir ki, məhdəl qalırsan. Görürsən ki, məşhur adamlardır. Qolunu tərpətmir yanından ki, əlini bir belə caralasa hiss olunur ki, Parkinsonizm var. Xeyl adamların da, xeyl adamların da bir əlindədir. Bir əlində. Xeyl adamlardır. Məsələn, bir əldə rahatçılıqdır. O bir əlində o hiss olunur ki, bir əlindədir. Elə adam da var, hər iki əlindədir. Və yaxud başında əsmə var, və yaxud da ki, ayaq yeriyəndə növləri var ki, getdiyi yerdə birdən turmuzlanır, mıxlanır yeri, addımına ata bilmir, yıxılır. Yəni, çox ağır formalar da var, ancaq müalicəsində hələlik ən yuxarı duran arı zəhəridir. Arı zəhəridir. Arı məhsullardır. Arı məhsullarında bir ünvanı var. Mən telefonlara baxıram, o yazır ki, doktorla necə əlaqə saxlayaq, doktoru necə görək, necə xəstələrimiz aparaq yanına. Telefonu var, telefonu var da ən əsasıdır. Mən burdan hər dəfə deyirəm ünvanı, amma ən gözəli telefonla zəng vurun, əsasaşlarımız. Gedir, rahat gəlsinlər. Metro ilə, heç taksiyle mi meyitiyyət yoxdur, valla. Metro ilə gəlir. Əzəslanım metro. Ən gözəl. Valla, bu tıxaçlar var. Adam utanmayıla ilə metro ilə gedər hər yer. Samir, studiyamızda telefon zəngi var. Şəkil çəkdir. Nə mənada utanmaq? Bir dənə başqa don geyindirərlərdir, mən deyəcəm ona. Yox, şəkil çəkdirir, müğənniyə yaxın. Hədə, yəni, bax, adam narahat olur. Məsələn, mişik metro, indi hamımız metroda ilə insizada. İndi, məsələn, efirdən tanıdıqlarına zədən görə o bir sual verir. Mən bəzən vaxt gedirəm, başımız adım belə bağlayam. O bir sual verir, o gedir, adam narahat olur, diskant olur. Darıxıram, o illər üçün. Yəni, bu mənada, yoxsa metroya minmək hər birimiz metrodan istifadə eləmişik, avtobustanda. Hamısının rahatı metrodur. Yəni, adam gedir, ay, tanıdıq, bu suratına kəsdir, bu salam verir, neyinir, adam narahat olur. Tədbirdən çıxdım, gördüm ki, yol belədir. Taksidən düşdüm, qəşəkdən oturdum qara-qara evdə metroya, başımız adımı bağladım. Çıxdım, gəldim evdə. Düz elədim. Oradan çıxdım, valla, xalqımıza qurban olum, xalqın içindəyik də. Alo. Alo, bəli. Hər vaxtınız xeyr olsun, kimlə danışırıq, haradan zəng vurmuşsunuz, neçə yaşınız var və probleminiz nədir? Astaradan zəng edirəm. Salam aleyküm. Qonaqlar da salamlayırıq. Aleyküm aleyküm. Sağ ol. Sizin doktora sualım var. Aha. Nə sualım var? Adı o yoldu. Hə, mobil operatordan zəng vurub ona görə. İndi qoşacaqlar əməkdaşlarımız. Nədənsə daha çox elə cənub bölgəsində. Ora nəmişlikdir deyə. Hə, doktor? O, mən Astaraya gedəndə ölürdüm ayaqlarımın ağrısından. Astara nəmişlikdir. Hə, ona görə. Çox belə demək, konsertimiz var, mən də o aparcı müğənniyəm, ayaqlarımın ağrısından ölürəm, yanır ayaqlarım. Deməli, orada şeydir, rütubət çoxdur, ayaqlarım ağrı, indi oturmuşam maşında, avtobusda birinci sırada otururam, ay, ay, eləyəm ayaq. İndi səhnəyə çıxanda şofer deyir, qoy bir baxım, görüm ki, bu qız səhərdən burada inildir, burada neyəcək? Baxın, gör ki, mən qəşəkdə, səhnədə, səhnəni almışam. Səhnədən təzən yenə, ayaq. Gəldim, oturdum, ağzı, mənim maşımda inildiyib eləmə, səhnədə görürsən, mənim maşımda inildiyib. Reumatik xəstəliklərdə də arı zəhəri çox. Yox, mənə həyata reumatizmdən arı qaytarır. Mən hər zaman deyirəm onu. Mən gəncliyimdə birinci kursda nəm yerdə qaldım Bakıya gələndə rayonuna. Xalamgilə yaxın olum.
Gəçdiyim bilmədim, ancaq mən arıları tapandan sonra, arıları suyun içi döydü, nə miydi? Nə miydi? Hə, arıları tapandan sonra, arıları tapandan, deyilsən qoca deyişdimcək. Arıları tapandan sonra mən xoşbəxtliyimi tapdım, bir gün də yaşımı da bilmirəm, çünki arı zəli, məni o dediyim müayənəli şəkər yox, təzi, heç nə yoxdur. Gecə şey bilirəm, o da nədəndir, qida normaldır. Qida normal, 28 ildir qırmızı ət yemirəm. 28 ildir ki? Bir səhər, bir axşam qidalanıram. Məsələn, bu gün... Mal əti yemirsiniz? Qidalanırsa qidalanırsa? Qırmızı ət yemirəm, mal da yemirəm. Qırmızı ət nə edirsiniz? Qırmızı əti, qoyun əti, mal əti. Bax, kebabı bir şey gətir, dök qabağına, gözünün ucu ilə baxma. Toyuq yersiniz? Toyuq və... Hinduşka? Quş əti. Quş əti, hə? Quş əti və kebabın yersən, hə, doktorun? Ama az yeri, doktorun yemeği, uşaq yemeği. Samir, stüdyamızda telefon zəngi var. Alo. Alo. Alo, salam. Hə, yenə zəng vurmuşsun. Tez-tez deyin, nə idi xəstəliyiniz? Mənimki ayağımda şiş var da, ayağım şişirmir. Ayağın şişir, neçə yaşın var? Allah bir qızım ki. 75. 75 yaşın var, neçə müddətdə ayağın şişir? Mənim keçən ev, belə yanma ayağımlara. Ayağım altında hərdən ağır olurdu, bu pəncə tarda, sağda. Hə, sonra bu brüç eti ümumiyyətə elətdirmişəm, orada yazır ki, 2000'de şpor var. Ayda, şpor həyatı. Hə. Amma şporun da malicə edirsiniz. Yox, şpor malicə edirik. Şpor ayağın altında olur. Altındadır, yani baldırda. Deyir, var idi. Hə. Deyir, əvvəl şpor var idi. Yox, indi baldırda olan şişinlik şpordan ola bilməz. Baldırda olan... Baldırda da şiş olur, doktor. Bəli. Doktor. Eşidirəm. Baldırda da şiş var, hə? Yox, şiş, şpordan ola bilməz. Baldırdakı şiş ola bilər bir neçə şiş. Bəzi adamlar var, qızıl yel xəstəliyi keçirir, qızıl yeldən sonra qalır. Bəzi adamlar var, ona fil ayaqları deyirlər. Ayaqlarında çox yoğun, qalın şişkinlik olur. Müalicəsi də dünyada demək olar ki, hələ bir mənalı yoxdur. Sonra üçüncü şiş ola bilər damar xəstəliklərindən. İstər dərində olan damarların, istər səhtdə olan damarların xəstəliyinə, damar keçiriciliyi. Pozlanda da şiş ola bilər. Ondan boşda limfastaz, limfanın xəstəliyindən də şişlər ola bilər. Ona görə də bir də tromb nəticəsində şiş ola bilər. Ona görə mütləq müayinə olunmalısın, diaqnozun dəqiqləşməlidir. Mən, bəli. Mən nə? Mən damarlarımı yoxlatmışam, damarlar təmizdir. Yox, mən saydım, hamısını saydım. Mən bir damarı üstə durmadım. Hamısını saydım. Yəni, mayan... Belə deyək də, qardaşım... Yox, qoy, birində demir, öyəndə qalmasın. Kələmi götür, kələmin yarpağını istə suya sal, döyəşdə. Üzərinə bal çək, həmin şiş ayağına bağla. Üstündən də bir pingivin klokdan qoy, üstündən də yunan sarı. Xeyli dərəcədə ağrının getməyini və işin çəkilməyini görəcəksin, şahid olacaqsın. Yox, ciddi şəkildə qalsa, telefon nömrələrini görürsünüz, məndən axşam saat 9-12 arası əlaqə saxlayın. Tamam, bu qədər yəni. Belə. Deyirəm, maşallah olsun, Seyfəddin Əsədi deməli, insanlarımız, bilirsiniz, indi deyəcəksiniz, klinikalar çoxdur, həkimlər çoxdur, mən özüm də işləyirəm həkimlərlə. Amma Seyfəddin Əsəddə nə var? Hamısı təbii üsullarındadır deyə Rəhlə xanım. Qalba bu ximiya yoxdur da bunların tərkibində. Hamısı təbii. Qutuların tərkibində qətiyyən yoxdur. Qətiyyən yoxdur. Kimiyyənə gəzir orada? Bax, necə oldu o şey? Hə, buradadır. Bax, bu. Çox ləzzətli bir şeydir də bu. Təsəvvür edin ki, nə qədər insanlarımız bizə təşəkkür bildirirlər. Sonsuzluqdan əziyyət çəkənlər. Cinsi həvəsi olmayan insanlarımız, qara ciyərində problem olanlar, o kimsə deyir, qara ciyərim yağlanır, qara ciyərdən, məsələn, köpsat qarını şirpa, onlar üçün çox gözəldir. Özü maraqlı olur ki, qadınlar nikilərdən daha çox istəyir. Bunu 15 gündən bir çay qaşığı istifadə edirsən. 15 gündən bir? 15 gündən bir. Bilməzsən, bizim Astara rayonundan bir izləyicimiz var idi. Onlar alıblar, kişinin də 90-a yaxın yaşı. Qaşıqlayıb yiyib, ölüsün qaldırıblar təcili yardımla xəstəxanaya. Bəs bunu qaşıqlayıb, mən burada deyirəm ki, bu o qədər güclü bir məcundur ki, tərkibində qoz, bal, əvvəl 90 yaşda adam bunu neynir yiyib. Yox, istənilən yaşda yiyə bilər, ancaq həkim məsləhətindən. Qara ciyərinə zadına görə yiyib yəqin.
20 sene de dilimin altına koyursam bile bir şey sorulur. Samir, stüdyomuzda telefon zengi var. Alo. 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 Her vaktiniz hayır olsun. Siz nereden zengi vurmuşsunuz? Hayırdır, zengi verdim. Afrakim çatırabilmiyorum ben fikrimi. Yok, çattı fikrimi. Çattı, fikrimiz çattı. Cevap da verdim. Doktor da size neydi, ne sualımız var idi? Dedim ki, doktora sualım var idi. Ha, buyur. Hemşire ihtimal eden alt olmuşam. Faiz ayı dahil olanda çiğnlerinde başladı ağrıma. Bilmek isteyirim, ihtimal eden olay ya yok. Olar. Olar. Tamam, tamam, teşekkür ederim izleyicimize. Onlarımızı görürsünüz, hürmetli tanışlaşlarımız. Bak, bu nömrələrdən həkimimizlə əlaqə saxlayabilirsiniz. Seyfəddin doktorla gün istənilən saatında doktorumuz sizin suallarınıza tam tamına cavab verəcək. Yəni, narahat olmayın, şəxsən telefonlarda özüdür. İndi canlı efir olduğuna görə cavab verə bilmirik telefonlara. Amma verilişdən sonra rahatlıqla cavab verə bilərsiniz. Düz bir Həzə Aslanov metrosunun yaxınlığındadır. Doktor Seyfəddin klinikası hər cür tibbi avadanlıqlarla təchiz olunmuş bir klinikadır. Doktoru da bu arada təbrik edirik. Rəhlə xanım, gəlin bir dənə gözəl sizdən ifa təqdim edək. Ardınca bizim çox qısa bir blokumuz olacaq. Daha sonra biz davam edəcəyik və çox az bir vaxtımız qalacaq. Zob xəstəliyinlə danışacağım. Buyurun.
işləyir. Elə bilmişəm. Hə. Reklam blokumuzun vaxtıdır. Doktor, zob xəstəliyinin əlamətlərindən istəyirəm danışasınız. Samir bəy, zob xəstəlikləri də çox böyük bir problemdir. İnsanlarımız zob da çox bütün yayılır, dünyada artıq dövlətlər qərar verirlər ki, yodsuz duz qəbul etmək olmaz. Çünki bu yod bilirsiniz də orqanizmdə yoddan qiymətli element yoxdur. Hı-hı. Və 15 qramlıq qalxan vari vəzidən də qiymətli orqan yoxdur. Yəni ürək böyükdür, ürəkdə infarkt da keçirirsən, çapıq da yarı, nə olur? Ancaq 15 qramlıq orqan saçından dırnağına qədər, sonsuzluğa qədər, bütün xəstəliklərə qədər hər yerə gətirib çıxarır. Qalxanvari vəzi həyat. Yəni, kişilikdə, qadınlıqda, ondan sonra yaşamda, ürəkdə, böyrəkdə, qaraciyərdə, başda, hamısı ona tabidir. Ona görə də qalxanvari vəzinin xəstəliklərindən qorunmaq lazımdır. Görürsən, zob xəstəliyi olan adam yuxusu pozulur, ələsir, tərrəm aparır, kəskin ağrılır, ya kişir, ya qəbizlik pis günə salır. Yeriyə bilmir bəzi növlərində trio, deyir, halsız olan, təngi nəfəslik məni məhv edir, saçı tökülür, dırnaqları tökülür, yəni hər yerə təsir edir. Onda məndə olan zob deyil də, o dediyiniz məndə yoxdur. Yox, növləri, yox. Sizdəki düyünün zobdur. Bax, mən 88-ci ildə hamı mənə dedi, əməliyyat ol. Bir dənə Maşan İsmailov vardı, professor, Allah onu gəndi-gəndi rəhmət eləsin. Bir o mənə dedi, qızım, bunun sənə bir dənə ziyanı var. Mədən ağrısa deyəcəklər onlandır, başın ağrısa deyəcəklər onlandır, qolun ağrısa deyəcək, bir dənə ziyanı sənə odur. Doğru, mən onu Türkiyədə də yoxlatdırdım, onlar da mənə deyir, zərərsizdir. Ya, ancaq var da məndə, elə, mən malicəni bir dənə sizdə almışam, o dediniz qurbağa ilə, o arı ilə, ondan başqa mən, o dərmanlar ki var, atırlar səhərsə, onu mən atanda lapis olurdum, sefərdə doktor. Ay, sağ ol, biz də əleyhinə onu, biz. Hə, atırdım. Ürəyim elə çırpınırdı ki, təngi nəfəs eləyirdi məni. Ondan belə demək olar ki, heç 10 gün atmamışam. Yəni, dərmansız az. Bir dənə bax, sizə gəlmişəm, neçə il bundan qabaqda. Ondan başqa bağladı, eləməmişəm, hə, başqa işini eləməmişəm. Elə baba burada. Doktor möcüzədir. Nə zoblar. Mənim bacımın baldızı ölüb əldən getmişdi də. İndi Allah xoşbəxt eləsin, salamlayıram buradan həqiqət bacımızı. Mən də salamlayıram. Deməli, Rəhəli xanım, bir dəfə gəldim evə, gəldim, gördüm divanın üstünə nəsə belə yatıb, məhəddər qaldım. Elə bildim ki, bir skeletin üstünə, skelet, bildiyin skelet də, yəni, skeletin üstünə elə bildim ki, iraq olsun. Adam o psixəstəlikdən zaten dünyasını dəyişəndə arıqlayır, bir dəri bir sümü qalır, Allah heç kimə görsətməsin. Bax, divanımızın üstünə yatıb, belə içəri girdim, qorxdum. Bacıma dedim, valla bunun nəsə ciddi problemi var, bu zordan ola bilməz, insan bu dərəcədə arıqlayar. Bilər. Ha? Eliyar. Deməli, Rəhli xanım, onu biz gətdik Seyfəddin doktorun yanına. Bir 10 gün, 15 gün ona qurbağa elədi, müalicə filan, beş məkan. Mən rayona gedəndə qızı tanımadım. Görsən. O skelet olub belə ətdən damlı bir xanım qız. Xanım xatın bir gözəl xanım. Hə, xanım xatın bir gözəl qız olub. İndi də ailə qurub. Allah xoşbəxt eləsin. Bəli, ailə qurubdur. Allah xoşbəxt eləsin. Samirə qızıma da çıxısı təşəkkür edirəm ki, onun əziyyətini çəkdi, gətirdi, apardı. Şad xəbər var, şad xəbər. De görək. Şad xəbər var, məni yaxından çəkin. Neçə gün idi ki, həqiqətən stresdən ölürdüm əziz tamaşaçılarımız. Bəlkə də kefim buna görə yox idi. Kim mənə görür, deyirdi, niyə kefin yoxdur? Demirdim. Deməli, bacımın oğlu bizim Globus Xaricdə təhsil mərkəzi var ki, bizim proqramımızda sponsordular. Mənim də bacımın oğlu Nahidi də sənədlərini vermişdik əvvəl başqa bir şirkətə. Onlar bizi aldatdı, elə bir ki, aldatdılar, işi görə bilmədilər. Amma mən müraciət elədim Globus Xaricdə təhsil mərkəzinə. Onlar artıq, həm də biraz gecikdik biz. Düz uşaq indi Türkiyədədir. Gözləyirdim ki, ayalla birdən alınmaz, ayalla birdən alınmaz. Anar bəyə xüsusi təşəkkürümü bildirirəm. Artıq indi mənə şad xəbər verdi ki, qəbul gəldi. Malatyada, deməli, Türkiyədə, Malatyada Dövlət Universitetinə qəbul olubdur. Mən ümumiyyətən qəbulda olan haradasa, bax, 19 uşağın adı var burada. Hamısını təbrik edirəm. Onların valideynlərini təbrik edirəm. Və doğrudan da Globus Xaricdə təhsil mərkəzi mükəmməldir. Mükəmməl. Etibar edə bilərsiniz. Mən də Samirə bacım qızına deyirəm, gözün aydın olsun. Bəli, çox sevindim, Anar. Təşəkkür edirəm sənə. Belə, bizim deməli reklamlarımızın vaxtıdır. Ayrılaq reklamlara və zob xəstəliyi olan insanlarımız bir mənalı bilsinlər ki,
Hə, şifa məlumatlarımızın vaxtıdır. Bir mənalı bilsinlər ki, zobun müalicəsinin anası deyim, atası deyim, babası deyim. Nəy, babası deyim. Bax bu kişidir, bu kişi. Tamam. Bu olmasa mümkün deyil. Şifa məlumatımızın vaxtıdır, ayrılıq. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milana VIP Hospitaldır. Hal-hazırda Milana VIP Hospitalda həkimlərin qəbuluna 30% endirimlər var. Aparatlarla müalicə götürmək istəyən xəstələr üçün 40% endirimlər var. Bütün bu endirimlərdən yararlanmaq üçün aşağıdakı telefon nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Hörmətli tamaşaçılarımız, proqramımızın digər sponsoru Senator kombiləridir. Əgər hələ də evinizdə kombi çəkdirməmisinizsə, elə bu dəqiqə aşağıdakı telefonlarla zəng vurun. Pulsuz çəkirlər, pulsuz quraşdırırlar. Ayda cəmi cümlətanı 99 manat ödəniş edirsiniz. Sizdən heç bir sənəd tələb olunmur. Sadəcə şəxsiyyət vəsiqəsi ilə evinizdə kombi sistemi olsun. Övladlarınız ali məktəbə Azərbaycanda qəbul olmayıblarsa, buna görə narahat olmağa dəyməz. Çünki Globus xaricdə təhsil mərkəzi övladlarınıza Türkiyənin, Rusiyanın, Ukraynanın bir sıra dövlət universitetlərini təklif edir. İllik təhsil haqqıları 200 manatdan başlayır. Bu arada Gəncə, Şəmkir, Qazax, Tovuz, Akstafa, Qərb bölgəsində yaşayan insanlarımız Bakıya gəlməyə ehtiyac duymasınlar. Çünki bizim bu bölgələrdə ofislərimiz var. Sadəcə aşağıdakı telefonlarla əlaqə saxlayın və ali məktəbin tələbəsi olun. Növbəti sponsorumuz Patron Günəbaxan tumlarıdır. Ölkənin bütün supermarketlərində var. Ən dadlı, ən təmlü tumlar bilirsiniz ki, Patron Günəbaxan tumlarıdır. Çin Təbabəti Klinikasında 700-dən çox bitkilərlə sizi müalicə edirlər. Bundan əlavə Çindən gəlmiş həkimlərin müalicəsini götürmək istəyirsinizsə, elə bu dəqiqə aşağıdakı telefonlarımızla əlaqə saxlaya bilərsiniz. Bu arada xatırladıram ki, oynaq ağrıları, bel ağrıları, sonsuzluq, mədə bağırsa ağrıları, böyrək ağrıları, onurğasında problemi olan insanlarımız aşağıdakı telefonlarla əlaqə saxlamaqla tam təbii müalicə götürürlər və sizi ağrılardan 7-14 gün ərzində azad edirlər. Özbəkistandan Azərbaycana gətirilən çəkiylə satılan pal-paltarlar kilosu 10 manatdır. Bəli, 10 manata siz gedib istədiyiniz pal-paltarlardan neçə dənə istəyirsinizsə ala bilərsiniz. Sumqayıtda 41 ada yerləşirlər, 3-cü mikrorayon dairəsində var, Həzi Aslanov metrosunun yaxınlığında var, 8-ci kilometrdə Bakı Xanov qəsəbəsində və bugündən artıq yeni bir ünvanda sizi gözləyirik. Masazır, Qurtuluş 93 yaşayış massivi. Davam edirik, davam edirik əziz tamaşaçılarımız, şifa məlumatımız bitdi əslində. Bugün doğrudan doktor, mən sizə çox təşəkkür edirəm. Olduqca maraqlı açıqlamalarınız oldu, bütün xəstəliklərlə bağlı, belə deyək də, insanlarımıza tövsiyələriniz oldu. Hürmətli tamaşaçılarımız, mən bir daha vurğuluyuram. Bax, doktorun bura gətirdiyi, bunların heç birisi dərman deyil, bunların hamısı qida əlavələridir. Arıqlamaq istəyənlər, artıq çəkidən əziyyət çəkənlər, ay ərzində 10 kiloya qədər, 12 kiloya qədər arıqlayırsınız, yiyə arıqlayırsınız. Kokteyldir, qatırsız içirsiniz. Bildiyin kokteyl, vanilyalı kokteyl. Yəni, buradakıların hamısı təbii, üz dərisinə aid var burada. Cinsi həvəssizlik var, oynaq ağrıları var, bel ağrıları var. Bu tip xəstəlikdən əziyyət çəkən insanlarımıza, bax, tövsiyəm budur ki, alıb bunlardan istifadə edə bilərsiniz. Doktor da çalışır Həzi Aslanov metrosunun düz bir yaxınlığında, Xətai rayonunda. Zəng vurun, telefonları aktivdir. Rədə xanım, sizə təşəkkür edirəm. Çox sağ olun. Bugün efirimizə gəldiniz. Sağ olun. Bugün efirimizə gəldiniz, bizimlə bərabər oldunuz, gözəl nəğmələr oxudunuz. Sağ olun. Təşəkkür edirəm. Narazı qalmadınız bizdən? Doktor, siz? Valla, çox gözəl bir proqram apardı, hər zaman olduğu kimi. Doğma kanalımızdır, Ramiz müəllim başda olmaqla. Bütün əməkdaşları salamlayıram, hamınızda can sağlığı arzulayıram. Mənim sevimli balalarımızsınız. Çox təşəkkür edirəm sizə. Amir bəy, həm də çox sağ ol ki, yenə deyirəm, Rəhlə xanım
öz sesinden, öz güzel musikisinden bize büyün bir ömrümüz uzattı. Sağ ol. Ve tabii ki o müalicə bir neçə musiqi, güzel mahnı, güzel ses, təbii məlhəmlər ve Samir Bey'in peşekar aparıcılığı ve Tam Səmin'in güzel kollektivi hamısı bir yerdə təbii bir məlhəmdir. Ve ben teşekkür ederim ve çok sevindim belki uğuruna da ki bugün doğrudan da yakın zamanlarda size artık benim arzum için olacak bir aktör kimi. İnşallah. İnanırım ki çok kısa zamanda çok çok meşhur bir aktör olacak. Yolun açık olsun. Yolun açık olsun. Teşekkür ederim. Samir. Hava hazırda reklamların vaxtıdır. Tamam, konaqlarımı yola salıram ama ben sizle beraber olacağım. 1-2 dakika için, 1-2-3 dakika arka, sonunda vaxtım olacak. Teşekkür ederim size. Çok sağ olun. Reklamlara ayrılaq. Belə hörmətli tamaşaçılarımız, əməkdar artistimiz Rəhlə xanım Bəndəliyeva ilə və təbib Loğman Seyfəddin Əsədlə bərabərliyimiz olan bu proqramımızda beləcə başa çatdı. Sabah eyni saatda, eyni vaxtda görüşəcəyik. Geyimimə görə Nizami Robotika, saçıma görə Trend Studio təşəkkürümü bildirirəm. İnşallah sabah görüşəcəyik.